Türkiyə olaraq mədəniyyətimizdən aldığımız ilhamla haqq, həqiqət, ədalət və sülh uğrunda apardığımız mübarizəni daima daha irəli aparmaq əzmindəyik. Pravda.az-ın xəbərinə görə bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan deyib. Suriyada məzlumların fəryadlarına bicanə qalmadıq və Liviyada ölkənin qanuni idarəçiliyinin əməkdaşlıq dəvətini cavabsız qoymadıq. Azərbaycandakı qardaşlarımızın işğal altındakı torpaqlarını azad etmək səylərinə də eyni anlayışla dəstək verəcək. Hər mübarizə arzu olunduğu nəticəni verməyə bilər. Amma mübarizə aparmayan bəri başdan məğlubdur deyə Türkiyə Prezidenti vurğulayıb.